Yəni qışa hazırıqmı? İstər nəqliyyat cəhətdən, istər nəsəsin, hansısa bir qar yağış. Mən cavab verim ki, Bakıda qış olmur, hazırlıq da ehtiyatlıdır. Siz nə düşünürsünüz? Hazırlıq təbii ki, sıfır. Qışa hazırlıq deyəndə insanlar yox, dövlətin özünün yəni o texnologiya tərəfdən Azərbaycanda istəyir yağış yağsın, istəyir qar yağsın, kanalizasiya sistemləri çox doğru işləmədiyindən biz əziyyət çəkirik. Bunu hər il bu olur. Bir tərəfdən də kanalizasiya sistemləri belə olmamalıdır. Sadəcə burada strukturanın, yəni nə bilim, nədən yaranır bunlar, yeyintidən yaranır, nədən yaranır insanları, yəni düşünmədən bunları gördükdə, yəni tək o deyil. Qaz problemləri olur, su problemləri olur qışda. Yəni bunlar hamısı yəni hazırlıq olunmalıdır ki, qışda biz əziyyət çəkməyək. Mo tamam hər şey cavab verir. Siz yəni nə düşünürsünüz? Ya bu olar. Bunun üçün hazırdır məncə. Nəyə görə belə düşünürsünüz? Ona görə hamısı qış paltarlarını giyir. Yağış ki, birdən çox yağanda kanalizasiya sistemi onu çəkmək o qabiliyyəti olmur. Heç vaxt qışa şey hazır olmayıb olmayacaq da. Ümumiyyətlə, Azərbaycan qışa hazırdır ya, yox. Ondan birinci başlayın, sonra Bakıdan söhbət edin. Azərbaycan qışa hazırdır. Niyə belə düşünürsünüz? Çünki bizim 4 fəsilimiz eyni qaydada başqa bir ölkələrdə keçmir. Bizim 4 fəsilimiz. Qar yağan vaxtı yağış yağır, yağış yağan vaxtı qar yağır. Bizdə tərsindədir fəsillərimiz. Ona görə biz heç vaxtı hazır olamamarıq. Yox. Niyə? Yağış yağsa, küçələr hamısı sudan dolacaq. Ona görə ki, yağış üçün yerlər qoyulmuyor. Hamısını bağlayıblar, üstünü asfaltlayıblar. Ya yağış yağdısa qışa hazır deyil. Atapleni sistemi də ki 50% deyək də hələ yaxşı mənada 50% işləyir. Evləri isitmək olmayacaq. Su sistemi də 80% deyək. Çünki bir 20% kimi yerlərə su gəlmir. Bu da faktiki bu dəqiqə elədir. Hələ mən biraz da şişirdirəm. Yaxşıdır ki belə olsun. Dayı, sizcə buna səbəb verən nədir? Bu niyə bu gündədir? Yəni bu sistemlər. Sistem ona görə ki, pul ayrılır, pulları açıq danışaq da, pulları mənimsəyirlər. Belədir, çoxu da ki, yay mövsümü qışa hazırlama, qış yayda lazımdır, qışda yox. Qışda olur, qışın dərdi var, çox. Amma yayda hazırlıq lazımdır buna. Yay müddəti hamısı yatır, işləmirlər. Başlayır payız gələn kimi ki, istilik yoxdur, su yoxdur, qaz yoxdur. Yəni, yollar xarabdır, yol çəkiləcək, kanalizasiyalar. Yəni, bunu o vaxt eləmək. Yox, xanım, yəni, hazır deyil. Niyə belə düşünürsün? Ona görə ki, göz qabağında dara gelirsən, biraz yağış yağan kimi göl məsələrdir yolları. Kanalizasiyalar yaxşı işləyir. Əlbəttə yox. Niyə belə düşünürsünüz? Çünki biraz yağış yağan kimi hər yanda kanalizasiyalar daşır, yollar bərbat vəziyyətdə olur, keçmək olmur. Uşaqlar məktəbə gedib gələ bilmir. Hələ şəhərdə belədir, kənd yerlərində vaxşı bərbat günlədir. Palçıq, su. Bu nəyin nəticəsidir sizcə? Yəni, bunun fəsadın nəticəsi nədir? Yəni, səbəbi nədir daha doğrusu? Başda oturanlar maraqlanmırlar, baxmırlar. Kanalizasiyalar bərbat vəziyyətdədir. Yəni, açıq deyil də, işləmir. Heç vaxt hazır olmayıb. Niyə belə düşünürsünüz? Gör-götür dünyası deyil. Hamısı bilir ki, heç vaxt nə payıza hazır olur, nə qışa. Səbəb nədir dayı? Niyə belə gündədir yəni küçələr? Niyə belə gündədir küçələr yağış qar yağanda? Dünən görmədiniz. Buralardan sel gedirdi. Bak, şəhər qışı hazırlaşacaq bir şey qaldı. Amma ki, hələ hazırdır. Hazır olsaydı, burada dünən çay axırdı. Evlər zada su basırdı. Səbəb nədir dayı? Niyə beləncidir küçələr? Küçələr küçənin o kanalizasiyası işləmir, yağış kanalizasiyası işləmir. Xeyr, hazır deyil. Niyə belə düşünürsünüz ama? Düşünürəm gördüklərimdən. Söz qabağında da yaşam. Hər gün olur ki, yaxşı olur, hər gün olur, pis olur. Baxır da nə deyim, söz qabağında. Bakı qışa hazır məncə deyil, çünki dünənki vəziyyətdən sonra küçələr su, kanalizasiya sistemi məncə bərbatdır. Hətta mənim niyə görə bura qədər su olmalıyam evə gedəndə? Əgər
şəhər inkişafdadırsa. Həm də ki, beynim yandı. Siz necə düşünürsünüz? Bakıda qış olur ki, olmur. Nəyə hazırıq, biz nəyə hazırıq, şəhəni də hazırıq? Yox, qışa hazır deyilmi? Heç cür. Bu da qar yağdı, buradan keçmək mümkün olmayacaq. Qaz azalıb. Azərqaz deyir ki, mən polunu açmışam, vermişəm qazı, normanı. Amma bizdə qaz azdır. Yox, Bakıya qar yaraşmır. Səbəb nədir, xanım? Vəziyyətin bu dərəcədə kritik olmasının səbəb nədir? Hər öz yerindədir, ona görə səbəb odur da. Fikirləşmirlər cəmaat haqqında. Yox. Niyə belə düşünürsünüz? Birinci ilə əvvələ insanlara istilik lazımdır, o da yoxdur. Mən hələ birinci... Prezidentin yan yörəsində işləyənlər yalandan işləyirlər. Baş şəhəri 100% azdır, qaldı qışa.